Azərbaycanın Müdafiə Nazirliyi Ermənistanın işğal etdiyi Xankəndində aeroportu istifadəyə verəcəyi halda adekvat addımlar atacaq. Nazirliyin rəsmisi Eldar Sabiroğlu bu addımların nədən ibarət olduğunu da açıqlayıb. Birincisi, uçuşlar barədə Chicago konvensiyası var. İkincisi, müharibə vəziyyətdir və bu nəzərə alınmalıdır. Üçüncüsü, əgər belə bir şeyə yol verərlərsə, adekvat cavab alacaqlar. Adekvat cavab bundan ibarətdir ki, ordu üzərinə düşən vəzifəni yerinə yetirəcək.